سورپرایز اولا گذر آرتان خانم تبریش ایرم ایا آرتان خانم اونم خبر یوخ Ad gününüz mübarek olsun. Neçə belə ad günlərə çıxarsın. Görünsün nə qədər insanlar xətirinizi istəyir, sevir ki, hamısı gəlib toplaşıqdır bugünkü gündə. Bu özü bir balaca bir ailədir. Yəni, biz hamımız demək olar ki, bir qazandan, bir təhnədən, bir loxma çörəyə götürürük. Hamı da sizi istəyir, sizi sevir bir insan kimi. Neçə belə ad günlərə çıxarsınız. Sizə də hamınıza təşəkkür edirəm. Hamınıza çox sağ ol deyirəm. Hamınıza xoşbəxtlik, əsas can sağlığı deyirəm. Çox sağ olun. Ad gününüzdən mübarək olsun. Və hansı ürəklərdəsiniz? Mən sizə doğrudan da gözəl ömür arzu edirəm. Allahın üstündə bilirəm ki, doğrudan da siz doğulmuşsunuz. Sizin ilginiz bazınızı da və sizi də bərabər təbrik edirəm. Gözəl günlər arzu edirəm. Hər zaman gəlməyəcəm. Bu gün doğum gününüz, bir vaxtın ömrünüz. Az olsun, təmiz olsun, ömrümüz uzun olsun. Arzum budur həyatda. Hər halımız, memanımız. Çox sağ olun, barışın, çox sağ olun. Mən demişəm, 100 yaşa, əsas budur 100 yaşa. Keçirdiyim bu ömrü meman qardaşla yaşa. Çox sağ olun, çox sağ olun. Hər dəfə yığılmışdı, hər dəfə gəlmişdi, hər dəfə özləri gəlmişdilər və yaxud da bir gözəl tədbirlərimiz olurdu. Bunun özəlliyi də odur ki, bu ayrı bir gözəllik qatdı. Bu bütün yığışdığımız bu yerlərə, yığışdığımız gözəl. Bəli, istəkləri üzə çıxartdı, sürprizləri üzə çıxartdı. Sürpriz eləmək istəyirdilər, alınan alınmayan bəzi məsələləri üzə çıxartdı. Ha, birlikdə mən 2 ilə, amma siz tanıdığınız insanlar bəlkə də 4 ilin, 5 ilin insanlarıdır. Və yaxud da ki, elə bir insanlar var ki, həyatınızdə çox önəmli bir insanlardır, fabirlikdə tanımamışsınız. Biz amma fabirlikdə tanımışsınız, biz sizi fabirlikdə tanımışıq. Və fabirlik doğrudan da mənim üçün əzizdir, mənim üçün doğmadır, həqiqətən ona görə ki, bu gözəl insanlar var və bu gözəl insanların gözəl rəhbəri var. Gözəl direktoru var və gözəl siması var. O da Aytəkin, necə deyil, Aytən xanımızdır. Aytən xanım. Aytən xanım, mən sizə doğrudan da uzun ömür can sağlığı edirəm. Ürəkdən gələn sözlərimizi sizə hər zaman deyirik, demişik. Bugün bu doğum gününüzdə də bu deyildi. Sizin üçün nə eləyiriksə, çox cüzi bir şeydir. Çünki siz o qədər o gözəlliyə, o simanı özünüzdə o qədər qoruyub saxlayırsınız ki,
doğrudan da bize fərəh hissi verir ki, yani siz bizim gözəl, yani həqiqi mənada əsr rəhbərimiz. Biz fəxr edirik. Qurur sizi buyurun. Çox sağ olun ki, yani bizi yenə də başınıza yığdınız. Biz sizin ətrafınızdayız. Siz də hər zaman bizim ətrafımızda olun. Fabellik nə qədər var, yani biz sizi tanıyacağız. Ola bilər fabellik uzun illər davam edir, 10 il, 20 il, 30 il. Ola da bilər, olmaya da bilər. Amma insanlığınız, sizin gözəl simanız, sizin gözəl xarakteriniz ki var, o hər zaman yaşayacaq. Mən sizi bir daha təbrik edirəm. Və doğum günüm nasibədən. Uzun danışıram sizi niyə görə? 3 saatlik yol gəlmişəm, 3 saatlik yol gəlmişəm. Və o 3 saatin, 3 saatin sevincini yaşamaq istəyirəm. Doğrudan da. Həqiqətən də biz sizi çox sevirik. Bir bacımız kimi, biz rəhbərimiz kimi. Sizə uğurlar arzuluyorum və komandanızdan bir yerdə sizə gözəl günlər arzuluyorum. Belə günlər çox ola bilər, ola bilər az gün olmasın, digər günlər olsun. Sizin hər gün yaşadığınız Fabelli komandası ilə mən elə bilirəm ki, siz hər gün çox olursunuz. Allah sizin köməkiniz olsun, Allah canınız sağ eləsin. İndi Samit, bir saat sən təsəvvürlə, sevinci bir saat edəsən, mən bir belə insan istəyəmizdir. 3 il gedəcək, 3 il gedəcək. Allah can sağlığı versin. Onu iki qatın sən arzulayın. Nə yaxşı ki, sən varsın. Nə yaxşı ki, mənim bilirəm. Başqasını bilirəm, mənim bilirəm. Gönəl bacım. Səbəqə xanım. Seni sevməkdən başqa hiçbir şey yapmadım bugün. El konuşan telefonlarım boşver. Bakmadım bugün. Ne gazete okudum, ne de bir haberlerdi. Yasaklarım bugün. Kaç öpücük olmuş yalamazsın aşkım. Hesapladım bugün. Bilmeyeceği ile tam bir çay bugün. Ben dünyanın Bağdat'ın gözünü kapalı, bulabilirim.
Her şeyin en güzeli bu ayıksa. Teşekkürler birader. Buralar bizim reyden salamlayırız. Sen tebrik edeyim. Öz özüm bilsin ki söylemeyeceğim. Ben her zaman bazım. Sen benim bazım. Doğumu bazım. Allah seni ve mehmetlerine de sizin mahallelerine nasip edin. Size huzur olursan sağlığı. O sahibi çok sağ ol. Sağ ol. Bak ben en sevgi arkadaşım burada oturuyorum. Ben sevgi arkadaşım ben. Yo. Sen ona ayrı. Uzun ömür, can sağlığı, yüksek maaş. Yüksek maaş, kısa konkret. İlk önce yoldaşımız tanıştırdı ilk kişi sensin. Benim bacım, kardeşim. Kardeşim. Siz olmasanız ben kimim? Yoldaşlığımla beraber. Bir de annemle artık bir kapatalım o zaman. Layıksız.